neçe gündür? 3 gün. 3 gündür. Yani ben yok muydum burada? Ben buradan gelmiş. Yok ya. Ha yok muydum. Elnur Necid. Bu da bir yaptı böyle gelip gelip geleceği olur, koşulacağı olur. Belki 50 tane gazeteleri saklayalım, sizin mekarlara yazardım, arşiv. O kıymetli gazeteleri ben üstüne yazdım, arşiv. Belki 500 tane gazete olur. Arşiv, sizin çıkışlarını atıyorum. Hiç yok, bizim kardeşlerimizi bırakmak istemiyorum. Ona göre de boşulmuşum bu akciyi, çalışırız. Sesimizi eşitsinler, bıraksın. Ne kadar gülümler çok geçmeye doğru yapılmamış. İnanın, Arif Fuladın eğer. Ahacilinin erzelerini kabul edebilirler. Evet. İki ayda erze vermişsin Salyan'da. Müfettin erzesi. İki ayda erze vereyim. Beş yöne gönderdi. Cavan uşağı. Ben bunun neyini gibi gönderiyorum. Onu istedim. Ona göre sizin kimi insanlar alacak? İsmailleştiren, kömeyleyen, özünüz de hayatı görmüş adamsınız, özünüz de Allahsız, imansız bir hatiyar askerdiniz. Evet, evet. Ben hamsını istemişim, ben istemişim. Yılın bayramı geçirirler. Tümler düstaklarla dolu, özümüz şıkralına gömünüz de. Evet, bayram geçirirler. Yaxşı ki, bayram yaxşı olar ki, hanımın vəziyyəti yaxşı olsun. 160 dolu kim getirir. Çok bir paradoksal bir situasiyadır. Xariciler gelir, bizim hükümətə öyrə gelir ki, öz vətəndaşlarımıza hörmətlə yaşayırlar. Bu ne deyil? Eyyid deyil, bir ağır. 160 dolu gülü, o milyardlar, 75 yaşı var. Tarih müəllimidir. Bu dörd gelmişim. Deməli, tarix müəllimdir, 75 yaş var. O vaxtı kırmızı diplomla tutar onu verirseniz Sovet dövründə. Buna da koymuyor, iş vermeyiblər. Gedib türmədə dərs deyib tarixdən tutar. Ömer Atı danışmıyor, özellikle abi. Yok, yok, ben neler edeyim. Benim yaşım 68'de, 75 değil. Biraz bu şey. Ama reyiniz, hoş, nasıl böyle, tezginiz kalkıldı yoksa şu... Biraz daha şey, burada həkim nəzarəti var mı? Gəlib gəlməzdir. Əsas odur ki, mən iki dəfə acılıq keçirmişəm. Əsas odur ki, su çox içməlisiniz. Sabahdan elə demişəm. Sabahdan ölüm acılığına səsinə keçirəm, su da içməyəcəm. Yox, lazım deyil. Eləyəcəm. Nə qədər günüm çatır, eləyəcəm. Ona etməyəcəm. Yox, biz siz niyə görür, mən siz deyim də. Mübarizə olsun, mübarizə lazım deyil. O quru, əslində acılıq nədir? İndi siz məndən də yaxşısınız. Acılıq. Yox, bu ictimai, bu bir aksiyadır və ictimai diqqəti həm ölkə daxili, həm də beynəlxalq diqqəti cəlb etməkdir. Xüsusunuz, bu, burada özünüzə qəsd etməyin heç bir mənası yoxdur. Baxımdan ki, siz artıq demək olar ki, hədəflərə çatmışsınız. Yəni, həm ölkə daxilində, həm beynəlxalq ictimaiyyət bu məsələyə artıq reaksiya verir. Amma siz, siz suyla, daha çox acılıq keçirə bilərsiniz, əlbəttə, nəinki quru. Çünki quru acılıq, mən sizə deyim, 3 gündən sonra siz çox pis vəziyyətə düşə bilərsiniz. Yəni, orqanizmdə elə bir fəsadlar baş verər ki, onlar artıq geriyə dönməz bir hal ola bilər. Ona görə də onu etmək qətiyyən lazımdır. Eynullah bəy, istəyirəm, yəni burada, məsələn, başqanın mənimə başda olmaqla tanımlarla qısardırlar ki, aclıq aksiyasını o vaxta kimi davam edəcəklər ki, vicdan məhdudları azad olsunlar. Başqanın müəllimənin şəkəri var, xanımların, dünya xanım müəllimənin şəkəri var, yəni xəstələr var, səhətləri imkan vermir. Bugün 270 idi Rətəfət xanımın şəkəri. Mən sizdən də xahiş edirik, yəni bu məsələdə dəstək olun ki, vicdan məhdudları tedbirlə azadlığa çıxsın. Çünki xanımlar israrlıdırlar, vicdan məhdudları azadlığa çıxana qədər, yəni biz israrlıyıq ki, aclıq aksiyamızı davam edəcəyik. Bütün, bax, bəlkə də belə bir müştəbəhliyi olmasın, amma yeganə hüquq müdafiəçisiyəm ki, bütün vicdan məhbuslarının yanında olmuşam. Hamısının. Və harada kiçik problemlərin həllinə nail olmaq olubsa, mənim əlimdən də böyük şey gəldi, bilirsiniz. Mən kiməm ki, hüquq müdafiəçisiyəm. Amma kiçik problemlərin həllinə nail olmaq mümkün olubsa, mən onu etmişəm. Yəni, bütün cəhə çəkmə məsələrdə, deyək, biri də 17 sahəndən. Adı yadından çıxıb, oradadır. O, özü də təsdiq edə bilər. Hətta qarlı, şaxtalı havada 17-yə gelmişəm. Yəni, özü də məxsusi olaraq qarda ki, gedin, baxın, görün, qarda vəziyyət necədir. Ona görə də, yəni, bu indi gözü bir şey. Yəni, bu məsələnin doğrudan ciddi, çox ekstremal olduğunu nəzərə alın ki, bu xanımlar, ən azından başqanın müəllimə israrlıdır, səhətindən də bağlı ciddi problemlər var. Bu sizə deyim ki, bu siyasi məsələdir, bilirsiniz. Respekt var, bu siyasi məsələdir. Amma
Mən düşünürəm ki, keçdik məsələ 14 əlini tapılacaq. Bu da sadəcə zaman məsələsidir. Bunun izləyənlə zamana ehtiyacı var. İkisini də bıraxdılar. İndi mən çətin hələli proqnoz vermək olar ki, nə qədər bu davam edəcəkdir. Amma bir şey artıq nail olunubdur da. Yəni, azlıq aksiyası nədəsidir? İctimai diqqəti cəlb edir. Həm daxildə, həm də xaricdə çox ciddi reaksiyalar doğurulur. Yəni, bütün beynəlxalq təşkilatlar bəyanat olacaq.